Sevinç xanım, əvvəla Azərbaycan hakimiyyətinin bütövlükdə Qarabağın bərpasız siyasəti və ümumiyyətlə şəhidlərimizin qanı, canı bahasına azad edilmiş torpaqlardan siyasi məqsədlər üçün su istifadə etmək, şoular təşkil etmək siyasəti iflasa uğradığı kimi bu ağıllı kənd dırnaqarası layihəsi də iflasa uğrayıb. İndi artıq hamı başa düşür ki, Azərbaycanın 4000-dən artıq kəndini dırnaqarası dəli eləyib, onları ən primitiv, orta əsrlər qaydasında idarə eləyən bir hakimiyyət bir kəndi ağıllı etsə nə olar, ağıllı etməsə nə olar? Bu, tarixdən hər kəsin bildiyi Rusiyada vaxtilə tətbiq edilmiş o Potyomkin kəndləri kimi bir deməli layihədir. Yəni, gözdən pərdə asmaq, aldatmaq. Bax, bizim hörmətli izləyicilərimiz tanışdır bu sujetlərlə. Mən yadınıza salacağım. Vaxtilə İlham Əliyev demək şəhid ailələrinə, qazilərə, yaxud başqa həssas qruplara verilən evlərə gedirdi. Biz görürdük orada mebellər var. Bir müddətdən sonra mətbuatda, sosial şəbəkələrdə yazılırdı ki, İlham Əliyevin getdiyi həmin evdəki mebelləri özü gedəndən sonra daşıyıb apardı icra hakimiyyəti. Hardansa başqa yerdən gətirmişdilər. Yaxud biz gördük ki, Gəncə ətrafında olmuş, səhv eləmirəmsə, mağazadan ağacları gətirib yolun qırağına bastırmışdılar dipçəklərdə. İlham Əliyev gedəndən sonra təzədən həmin o dipçəklərdə də ağacları qaytarıb aparmışdılar satmağa. Görürsünüzmü nə qədər saxtakardılar? Gözdən pərdə asmaq. Bunların yəni mayası pripiska ilə o vaxtilə pambıqda, üzümçülükdə, başqa sahələrdəki o 70-ci illərdə, hətta birinci Əliyevin vaxtında, Heydər Əliyevin vaxtında çox pripiska dövründən bu hakimiyyətin təmsilçiləri alışıblar bu işi artıq. Yalan, saxtakarlıq, gözdən pərdə asmaq, xalqa minnət qoyub əslində heç nə eləməmək. Bax, həmin bu ağıllı kənddə belə bir layihədir. Dediyim kimi, bir kənddə tutaq ki, lap o işləri yaxşı görsəydilər nə olacaqdı ki? Nəyə görə orada digər kəndlər başlı başına qalmalıdır? Ancaq bircə kənddə işlər tutaq ki, yaxşı görünsə, buna görə indi sizə qalxıb çox sağ olmu deyəcəyik. Amma onu da yaxşı görə bilməyiblər ki, bu qədər danışır İlham Əliyev ki, bərpa olunan enerjidən istifadə eləyəcəyik biz. Ən yaşıl Qarabağ olacaq artıq bizim bərpa elədiyimiz. Bunun ən tərifli kəndində odun yandıracaqlar. Odunu hardan gətirəcəklər? Qarabağın erməninin qırıb qurtara bilmədiyi meşələrini də qıracaqlar da belə çıxır ki. Yaxşı o qədər insan qışda əgər odun yandıracaqsa, hələ bizim ağıllı kəndimizə, bizim bu ağıllı olmayan kəndlərimiz neyləsin yaxşı? Nədir bu? O cümlədən həmin ictimaiyyətə ağıllı kimi təqdim olunan kənddə həkim tapılmır və sizin dediyiniz o faciəvi hadisə baş verir. Çox təəssüf. Ailənin acısını paylaşıram. 57 yaşlı bir Azərbaycanlı xanım həkim olmadığına görə, bəli, o yaşadığı sarsıntılardan sonra deməli dünyasını dəyişdi. Bu artıq o faciələrin ilk ayaq səsləridir. Həmin o yalanın, saxtakarlığın, gözdən pərdə asmaq siyasətinin hesablarıdır bu hamısı. Və bütövlükdə Əliyevin Qarabağın bərpasından böyük dividendlər qazanmaq siyasəti artıq iflasa uğrayır. Bilirsinizmi? Nəyə görə bu qədər aşağı sürətlə Qarabağ bərpa olunur? Nə deməkdir bu? 4 hissədə 41 ailə qayıdıb Ağali kəndinə. Hələ bu tərifli, bütün Azərbaycanın diqqətinin cəlb olunduğu, bu qədər vəsaitin xərcləndiyi bir belə deyək eksperimentdir bu Ağali kəndi. Bura hələ 41 ailədən söhbət gedir. Bəs bu Qarabağdan, öz evindən, yurdundan, yuvasından didərgin düşmüş yüz minlərlə insan bu gedişlə neçə ilə, neçə on illərə qayıdacaqlar o torpaqlara? Bu nə sürətdir? Bu nə sürətdir ki, 20 ayın ərzində İlham Əliyev ancaq barmaqla sayılacaq, deməli, yerlərin gedib bünövrəsini atır, orada müəyyən obyektlər tikilir, orada minlərlə obyekt dağıdılıb. Əgər onların hər birinin təməlini qoymaq və açılışını etməyi İlham Əliyev öz üzərinə götürübsə və bununla Azərbaycan xalqını aldadacağını düşünürsə, buna çox böyük illər lazımdır. Azərbaycan xalqının o səbri yoxdur artıq onu gözləsin. Və bu artıq əks reaksiya verir. Özünüz baxın. İkinci Qarabağ savaşı günlərində bizim o igid xüsusi təyinatlarının dişləri ilə, dırnaqları ilə, tapança ilə, süngü ilə, bıçaqla azad elədiyi və həm də buna görə müəyyən bir
müqəddəslik qazanmış indi Şuşa Azərbaycan cəmiyyətinin diqqətinə nə ilə gəlir? Şuşanı çeviriblər, deməli ayrı-ayrı bəlli-bəlli qruplar üçün və buna haqq eləməyən qruplar üçün deməli kef məclisləri yerinə çeviriblər. Adamlar üçün imtiyaz kimi bunu təklif edirlər, rüşvət kimi təklif edirlər. Sən özü yaxşı aparmısan, deməli baş aşağı müxalifətsən, heç nə danışmırsan, bizə problem yaratmırsan, səni aparacağıq Şuşaya. Sən özü yaxşı aparmısan, QHT adı altında hökumətin mövqeyini müdafiə eləmisən. Sifarişli yazılarla azad jurnalist adı altında hökuməti müdafiə eləmisən, səni aparıb orada yedizdirib içirdirəcəyik. Harada? Oradakı insanlarımız, bizim igidlərimiz dişləri dırnaqları ilə o torpaqları azad eləyiblər. Və o adamlar indi intihara sövq edilir. Baxın, paradoksa baxın, cəmi 20 ay keçib üstündən. O torpaqlardan ötürü canını verən igidlər bugün həmin o 80 manatı da ala bilməyin mübarizəsinə aparırlar. Əlliklərini təsdiq etməkdən ötürü aylarla müxtəlif kabinetlərə ayaq döyürlər. Çarə tapmayanda od vurub özlərini yandırırlar. İntiharlar artıq silsilə xarakteri daşıyır. Amma haqqı olmayan adamlar təzədən deməli həmin o yerlərdə meydan suluyurlar. Baxın, Azərbaycan xalqının o ən bədbin proqnozları özünü doğrultdu. Mənim yadımdadır ki, 2-ci Qarabağ savaşından əvvəl çox acı bir zarafat gəzirdi Azərbaycanın ictimai siyasi sferasında. O zaman adamlar belə bir zarafat edirdilər ki, heç narahat olmayın. Onsuz da əgər Qarabağı biz nə zamansa azad eləsək, o yenə də oliqarxların arasında paylaşılacaq. O gözəl turistik məkanlar, o faydalı qazıntılar, o əkin sahələri, o bərəkətli torpaqlar sahibinə gəlib çatmayacaq. Onu yenə də hakim ailə və oliqarxlar istismar eləyəcəklər. Çox təəssüf ki, həmin o acı zarafat gerçəkləşdi. Bəli, hamısı deyil, böyük bir hissəsi də Qarabağın azad olunan. Amma kim də onun faydasını görən? İndi artıq ikinci ildir ki, həmin o torpaqlar əkilib biçildi, pullar götürüldü, daşınar yəqin ki, offshorelara. Bir tərəfdə düşünün, o torpaqların hər santimetri uğrunda qan tökmüş, canını vermiş, yaralanmış qazilərimiz, veteranlarımız, şəhidlərimiz, onların pərişan halı, onların çörəyə, dərmana möhtac edilməsi, o biri tərəfdən də 50 min hektar, 100 min hektar əkilən, becərilən torpaqları tanımadığımız, bilmədiyimiz. Məsələn, yəni bilirik ki, hakim ailəyə yaxındır, oliqarxlara yaxındır. Amma konkret adı, ünvanı bəlli olmayan, sanki oğru kimi gəliblər oradan, artıq iki mövsüm o bərəkətli torpaqları əkib becəriblər, su istifadə eləyiblər, faydalanırlar ondan. Görürsünüz mü paradoksu, bu haqsızlığı? Azərbaycan xalqı da görür bunu. Ona görə də artıq o Şuşa, Qarabağ şovları o effekti vermir artıq. Ağəli şovusu da o effekti verməyəcək. Artıq Azərbaycan cəmiyyəti ədalət istəyir. Həmin o qazilər üçün ədalət istəyir. Şəhid ailələri üçün ədalət istəyir. Deyir, necə olur ki, Ermənistana həqarət edirsən ki, acından ölən Ermənistan. Amma o gəlib işğalçılıq müharibəsində itirdiyim hərbçisinə, sənin vətən savaşında bu qədər zəngin ölkənin şəhid olmuş əskərindən, zabitindən daha artıq sığorta ödəyir. Həmin o qan pulu dediyimiz sığortadan gedir söhbət. Nəyə görə axı? Nəyə görə bu günləri azərbaycanlılar baxırlar? Rusiyada, Ukraynada, başqa ölkələrdə savaş zamanı həyatını itirmiş hərbçilərə verilən kompensasiya, onların ailələrinə verilən kompensasiya, yaralanmaya görə verilən kompensasiyaların rəqəminə baxırlar, dəli olurlar. Azərbaycanlıların həyatı nəyə görə bu qədər ucuz qiymətləndirilir? Və cəmisi 20 ay bundan qabaq baş tacı elan elədiyimiz, bizim milli qürurumuzu özümüzə qaytarmış insanlar indi günaşırı bir-bir özlərini yandırırlar, dərman içirlər, asırlar, məhv olurlar, gözümüzün qabağında məhv olurlar. Azərbaycan cəmiyyəti heç nə eləyə bilməsə də ən azı mənən Azərbaycan hakimiyyətindən hesab tələb edir. Ona görə də artıq o şovlar təsir göstərmir. Artıq hər kəs bilir ki, Qarabağın azad edilməsindən də İlham Əliyev su istifadə edib, öz şəxsi təbliğatı üçün istifadə edir. Oradakı azad edilmiş torpaqlardan da hakim ailə və ətrafındakılar varlanmaq üçün istifadə edir. Eyni zamanda bunun siyasi bir şoya çevrildiyi və uzun müddət hakimiyyətə dividend gətirməsi üçün tədrici bir prosesə çevrilməsindən də sui-istifadə edilir.
Hətta tutaq ki, illər keçdi və hökumətin istədiyi planla Qarabağdan olan məcburi köçkünlər getdilər ora. Nə qədər onlara torpaq verilməsi nəzərdə tutulub? 16 sot mu, 18 sot mu onlara torpaq verilməsi nəzərdə tutulub? Bu adamlar kənd əhalisidirlər. Deməli, bunların əkini biçini olmayacaq. Bu 16 sot, 18 sot torpaq sahələri demək olar ki, bağ evi üçün yetərli ola bilər. Həyətində bir bağça olar, maşın saxlamağa yeri olar və s. uşaqlarını oynamağa yeri olar. Burada həmin bu qədər torpaqla heç bir əkindən, biçindən söhbət gedə bilməz. Bilirsiniz, mənim yadıma bir karikatura düşür. Səhv eləmirəmsə, Gündüzün çəkdiyi karikaturadır. Demək o seçki qutusuna gəlirlər bülletenləri atmağa. Orada demək Məzahir Pənahov və digər bu seçki işinə baxan adamlar işarə edir ki, yox, əziyyət çəkməyin, lazım deyil. Biz özümüz sizin əvəzinizə edərik. Necə ki, seçki qutularını bizim əvəzimizə doldururlar, bizim əvəzimizə seçirlər. İndi təsəvvür eləyin. Deyirlər, siz əziyyət çəkməyin. Siz gəlin burada, şəhərli kimi oturun evinizdə. Nə yiyəcəksiniz, necə dolanacaqsınız, onu fikirləşən yoxdur. Biz sizin torpaqlarınızı əkərik. Biz sizin torpaqlarınızda özümüz üçün böyük agroholdinglər artıq qurmuşuq. Sizə verməyə torpaq qalmıyor, baxın. Baxın, Qarabağlıların geri qaytarılmamasının bir səbəbi də budur. Necə qaytarsınlar? Onların torpaqlarını əkib becərirlər axı. Onlar qayıdanda necə yaşayacaqlar orada? Hətta tutaq ki, qayıtdılar. Gəldi zaman, keçdi, qayıtdılar. O adamlar orada torpaqsız necə yaşayacaq? Hansı iş yeri olacaq o adamlar üçün? Ona görə də, əziz həmvətənlər, bu Ağəlidə baş verənlər, bu xırda epizodlar, sizə xırda epizod görünməsin. Bu xırda epizodlar Azərbaycan hakimiyyətinin o saxtakar Qarabağ siyasətinin mahiyyətini ifşa edən epizodlardır. Və inanın ki, Qarabağa qayıdış prosesi müəyyən bir vüsət aldıqca, zaman keçdikcə hər addımda biz bu saxtakarlığı görəcəyik, hər addımda bu su istifadəni görəcəyik və təsadüfü deyil ki, artıq bu əks effekt verir. Bugün mən tam məsuliyyətlə deyirəm, bunu İlham Əliyev də bilsin, onun yandaşları da bilsin, artıq Qarabağla bağlı şovlar, xalqa minnət qoymalar, o qələbəni tək başına mənimsəmək cəhdləri, Qarabağla bağlı, Qarabağlılar olmadan Qarabağı məskunlaşdırmaq siyasəti əks effekt verir. Artıq Azərbaycan hakimiyyəti ilkin dalğada nəsə qazanmışdısa da, indi artıq onların hamısını əldən verir, Azərbaycan xalqı bu acı həqiqətləri görür.